kim ki haram şey yiyib, ona xox gəl o saatini topuq çalacaq. Çünki kain xoflu olar deyilmiş. Astrinin məhz tarixində sensasiyon bir tamaşa idi. Barmağımın bircə işarəsi kifayətdir ki, səni çəksinlər ortaq. Hə, axı mən neynəmişəm? Qadaşının o həyatsızlığına, harınlığına öz reaksiyasını amma çox mədəni verirdi və yerinə oturdurdu onu. Bax, sən kimsən yoldaş Dadaşov? Mən çəkməçiyəm. O vaxtın ən populyar televiziya tamaşası mən deyərdim ki, o idi. Amma ondan danışıyorum. Fəti, qalx. Suroşnu mənim məclisimi tərk elə. Suroşnu. Abid müəllim, hoş gördü. Siz ara, bura hara. Heç ağlıma gəlməzdi ki, burada görüşək. Siz məni şəxsən tanımasanız da, eybi yoxdur, eybi yoxdur. Nə yaxşı mənim vaqonuma çıxmışsınız. Çox şadam, çox şadam mən ölüm. Bu saat indi, bu saat gəlirəm. Gecə qatarda yol getməkdən Sabitin zəndələn zəhləsi gedirdi. Çünki qaranlıq dar kupedə uzananda, İri bir qəbir gəlib dururdu gözlərinin qabağında və Sabit səhərəcən çimir eləyə bilmirdi. İsim Əlikzadə, böyük adam. Yaman istidir bura. Ah, demin, bərk istidir. Heç nəfəs alma olmur. Açaq bu pəncərəni. Həyatda təsadüflərin həqiqət olduğunu görəndə düşünürsən ki, əslində bütün təsadüflər zərurətdir. Haqqında danışacağımız ekran əsəri görkəmli aktyor, böyük sənətkar Həsən Turabovun şahidi olduğu bir əhvalat əsasında qələmə aldı. Həsən Turabov başına gələnləri yaxın dostu İsim Əlikzadəyə danışır və yazıcı həmin hadisənin əsasında böyük adam hekayəsini yazır. Pəncərə bağlıdır. Onu aç, sana 5 dəqiqə vaxt veririm. 5 dəqiqə? 5 dəqiqəyə aça bilmərəm mən onu. Yaxşı olsun 10 dəqiqə, tez elə. Hə? 10 dəqiqə, tez elə. Bu saat be. Kimdir bu adam? Neçi olduğunu bilmirəm. Amma qırımından prostoy adamı oxşamır. 1981-ci ildə 50 dəqiqəlik televiziya tamaşası ekranlara çıxır. Hadisələr qatarda baş verdiyindən ekran əsəri belə adlandırılır. Qatarda. Baxam, ədəbi dram verilişləri baş redaksiyasında İncəsənət redaksiyasının böyüyüdür və deməli, o tamaşalara o patronluq edirdi və deməli, İSİ-yə bunu dedi, dedi ki, bunu səhnələşdir. İSİ də bunu yazdı, gətirdi, bu da qaldı redaksiyada, sonra bir müddət keçdi, baxam, bunu mənə dedi ki, bir ona bax. Mən də baxdım, amma biraz darıxdırıcı mənə göründü, nə mənada, bir məkan. Adətən, yəni, dinamikanız adı burada vermək o qədər də asan deyil. Amma o xarakterlərin dinamikası, sürjetin özünün gərginliyi filanı məndə belə bir zəmin yarattı ki, ola bilsin ki, bu tamaşaçı maraqla bunu izləsin. Nəysə və biz başladıq işə. Yoldaş Dadaşov, yatmaq istəyirsinizsə pastel bizi düzərdim. yox, hələ yatmıram. Amma düzəltdə pastel vaqonun yanaşığıdır qoqası. Sabit Mirzəroğlu təklif elədim Həsən Turabova. Həsən o vaxtı film çəkirdi, həm özü də çəkilirdi filan. Dedi, Ramiz, sən bunu başqa aktora ver. Və mən fikirləşdim ki, kim ola bilər ki, bu yəni, popülər olsun, sevilən olsun filan və dərhal Həsən Abluş gəldi gözümün qabağında durdu. Nəysə, Həsənə verdi məsəri, oxudu, çox bəyəndi. Çox sağ olun. Çox sağ olun ki, bu pəncərəni açdırdınız. Təmiz hava ilə nəfəs aldıq. Yoxsa, laf kələyimizi kəsmişdi. Çox sağ olun. Dadaşova deyin, o açdırdı pəncərəni. Dadaşov kim? Qatarın kiçik bir kupesində baş verənlər, əslində, həmin dövrün böyük problemlərinin mənzərəsi real həyat həqiqətlərinin güzgüsüdür. Hər bir tamaşa haqqında
Hər hansı bir bədii əsər haqqında danışanda biz konteksti nəzərə almalıyıq. Məsələ ondan ibarətdir ki, əgər kontekst yoxdursa, tekst ölüdür. Və biz Ramiz Həsənoğlunun tamaşasına həmin dövrün mövcud dəyərləri sistemində yansımalıyıq. Sənin minnətin olsun ki, yoldaş dadaşım səninlə zarafat edir. Sən ultanıyıram sizi beş parmağım kimi. Pranapsan, idarəniz Bakıda da özün bizim o rayonda peşə texniki məktəbini təmin etdirirsiniz. Özdə bilirəm nə tərtəm, düz demirəm ha? Bu tamaşanın efirdə yayınlanması 40 ildən artıqdır. Bu nə deməkdir? Bu deməkdir ki, 4 nəsil dəyişib. 4 nəsil, hər nəsilin 10 il ömrü olur. Və bu nəsillərin dəyişməsi qavrayış modellərinin dəyişməsi deməkdir. Reallığımızın dəyişməsi deməkdir. Bu prizmadan biz həmin tamaşaya yanaşmalıyıq. Ola bilər ki, bu tamaşa indi efirdə göstəriləndə həmin TR tamaşanın çox az seyircisi olsun. Onlar bir nostalji kimi həmin dövrə baxsınlar, həmin aktyorlara baxsınlar. Biz baxaq o aktyorları sadəcə olaraq xatırlayaq, gülümsəyək, yad edək. Bu bizi bir nostalji oyatsın. Kişilər, sərnişinlərin qayğısına qalmaq lazım, sərnişinlərin. Ayam, mən özüm üçün demirəm. Mən lazım olsa hər stansiyada bir qonaqlıq təşkil etdirərdim. Sana deyirlər ki, bu dadaşım, yaxşı adam dönür. Bu dadaşım. Beni halları görəndə özünü nətər saxlasın. Hər nə lazımdır. Təşkil edə bilmərim. Bu tamaşa 40 il bundan öncə çəkilsə də, orada elə aktual, elə insanı düşündürən, insanı daxildən ilgiləndirən məqamlar var ki, onlar bu gündə bizim cəmiyyətdə aktual səslənə bilər. Ayıb ki, başqalarının sözünü əzbərləyə bilmirəm. Bir kitab sözü əzbərləyib, o boyda cəmaatın qabağına çıxmaq özə böyük bir hünərdir. Bax, doğrudan? Doğrudan, özü də hər kəsdə olmayan bir hünər. Qasım kişi, icazə, kişi, səni bura vəkil qoyublar, nə qoyublar? Böy? Təsadüf deyildi ki, bu tamaşa göstəriləndən sonra kulislərdə, müxtəlif mətbuat orqanlarında bu tamaşa haqqında müxtəlif rəylər səsləndi. Və bu rəylərin, belə deyək də, apogeyi Akif Əlinin deməli, bir belə məqaləsi vardı. Siz kimsiniz? Yoldaş Dadaşov. Və bu ifadə ilə sanki bu diskussiyalara, bu debatlara bir nida işarəsi qoyuldu. Doğrudan doğruya düşünəndə ki, siz kimsiniz? Yoldaş Dadaşov bizim sadəcə olaraq bir cavabımız olacaq. Pinəçi Dadaşov. Aha, Yoldaş Dadaşov. Dadaşov. Aksın kimsin? Kim? Aksın kimsin Yoldaş Dadaşov? Mən çəkməçiyəm. Bu hadisələr hamısı Sabit Mirzənin gözü ilə izlənilirdi. Həsən Ablucun gözü ilə, yəni o aktyorun. Elə bir ki, bu baxırdı bu hadisələrə və özü üçün material toplayırdı. Yəni o Sabit Mirzə, o aktyor. Dadaşovun o həyatsızlığına, harınlığına öz reaksiyasını amma çox mədəni verirdi və yerinə oturdurdu onu. Deyirəm, bəlkə bir maraqlı söhbət edəyəsən, Sabit müəllim. Pis olmaz. Bağışlayın, mən maraqlı söhbət eləyə bilmərəm. Vay bə, bu səhnədə televizində danışırsam, deyirsən elə, ha? Nə olardı? Burada da. O səhnədir də. Özgənin yazdıqlarım deyirəm. Əzbərləyib çıxıram tamaşaçıların qabağını. Biz iki həftə bunu məşq elədik.
Ac Dramanın məşq salonunda orada, deməli 2 həftə məşq elədik. Bir gün burada dekorasiya quruldu. Dekorasiyanı İbrahim İbrahimov qurmuşdu. Çox gözəl rəssam idi. Və olan imkanlardan istifadə edib bu dekorasiyanı qurmuşdu. Və Eldar Məmmədov da deməli quruluş çəpərlədi burada. Fatih otur. Fatih. Bəli. Sən uşaqlıqda yetim olmamısan. Olmuşam yoldaş dadaşım. Ancaq tütöy yox. Yarımçıq yetim olmuşam. Canım üçün yalan deyir. Yetimlər əl açıq olur. Sən yarımçıq yetim olmuşsan, ona görə də almağa daha çox qoşursan. Ssenarisi veriləndə bu qatarda tamaşasının, əlbəttə ki, biz onu həqiqətən gedib qatarda çəkə bilməzdik. Yəni, onun bir çox texniki vəziyyətindən və yaxud başqa işlərin danışıq vaxtı almaq istəmirəm. Ümumiyyətlə, o tamaşa qərarı alındı ki, studiyada çəkilsin, dekorasiyada çəkilsin. Sən gərək birinci məni tanıyaydın. Rayona gələndə girib soruşaydın ki, yoldaş dadaşım, işin nə tərdin, nə lazımdır, nə qulluq eləyək? Yağmasaydın da bari gürüldüyəydin. Cəbandı, səhvini düzəldər inşallah. Bütün tamaşalarımızın 90%-i həmin o Qarabağ studiyasında, indiki Qarabağ studiyasında çəkilirdi. Ardı kəsilmədən mən deyərdim. Çox az araları olurdu. Bir tamaşa tamaşanın ardıcan. O vaxtın ən populyar televiziya tamaşası mən deyərdim ki, o idi. Hamı ondan danışırdı. Hamı da birinci onu soruşurdu, onu qatarda necə çəkmişdi. Sözün üzrə mən çox vaxt heç onu demirdim ki, qatarda çəkməmişik. Bilirsiniz niyə? Baxmayın da, indi naşı adamın belə qıraqdan baxana biraz o bir tərəf təsir, onun o zövqünü, fikrini aşağı sala bilərdi ki, yəni bu dekorasiyada çəkilmişdi. İndi isə deyirəm, dekorasiyada çəkilmişdi o. Dekorasiyada həmin o Qarabağ studiyasında çəkilmişdi. Əç, salam ələküm. Salam ələküm. Əçi. Nə olub? Hələ heç nə olmuyor, məncə. Naçəni poistənsən. Axı, nə olub bəyəm? Boy. Deyirəm, naçəni poistənsən. Dəmir yolunda çoxdan işləyirəm. Hə, yox. Hə, yox. Fatih. Əçi, deyirəm ki, sən bu naçəni poist neçə il işləyirsən? Axı, bu sual. Beş ildir naçalnik faiz vəzifəsində işləyirəm. Həmişədən mükafat almışam. Ayfa mükafatı. Səhvini düzəldər inşallah. Tamaşada cəmiyyətin bütün təbəqələrinin nümayəndələri bir vaqona yığışır və hər bir aktyor bu müxtəlifliyi fərdi şəkildə obrazın dili ilə göstərməyi bacarıb. Təbii ki, Dadaşov, əsas personaj Yaşar Nuri var idi. Mənim heç bir şübhəm yox idi ki, bu rolu Yaşar Nuri ifa eləməlidir. Heç bir şübhəm yox idi və mən deyim ki, o dövr artıq Yaşarın yaradıcılığının zirvə dövrü idi. Və yanılmadım. Fatı? Bəli. Mən mədəm xəstədir ki, hər il Yesintuqiyə gedirəm. Fatı? Mənim sözümü yerə salırsan? Üzr istəyirəm. Dönə-dönə üzr istəyirəm. Bax, 10-ca qram içsəm, mütləq ölərəm. O saat ölərəm. Mənə olmaz. Fatih, qalx. Suroşnu mənim məclisimi tərk edin. Suroşnu. Mənim gözümün qabağına gəlir tam həmin bax günlər. Necə çəkilirdi, onların oturmağı, danışığı. Və Yaşarın improvizasiyaları. Yaşarın elə improvizasiyaları olurdu ki, o qədər həmişə olduğu kimi bu tamaşada da improvizasiyalar yerin improvizasiyalıydı. Yəni düşünülmüş. Bəlkə bir şeir oxuyasan qulaqsaq. Yaman deyilsən o televizorda. Yenə o bağ olaydı, yib içmək olaydı, tar çalaydı. Yaman deyil ona. Demən də qulaqsaq, nə olarsaq. Bu olmaz ki. Mən sənin elə şairlər var ki, desəydim ki, gəl otur burada, şeir yaz. Çərnini qurmamış, mənə oxu, gəlib oxuyardın, nə olur dədən. Amma bu pinəçi icra hakimi rolunu oynayır.
prokuror rolunu oynayır. Partiya katibi rolunu oynayır. Özünü cəmiyyətdə belə təqdim edir. Bu mənfi obraz kimi bizim tərəfdən qavranıla bilər. Amma biz onun belə deyək də, niyyətini aşkarladıqda görürük ki, bu son dərəcə təmiz bir insandır. Canları çıxsın, təmiz yaşasınlar, təmiz. Adamları gözü kölgəli eləyən, onların natəmizliyidir, natəmizliyi. Çox dar bir məkanda, bir kupe içərisində hər bir personajın, hər bir sərnişinin kim olduğunu, nə dərəcədə təmiz, nə dərəcədə dürüst olduğunu aşkarlamağa çalışır. Bax, budur Dadaşovun fenomeni. Amma familiyam doğrudan da Dadaşovdur, Dadaşov. Dadaşov, çəkməçi Dadaşov, pinəçi Dadaşov. Qasım ki. İşi Məlikzadənin özünün də deyimi deyir ki, mənəvi cəhətdən natəmizlik insanı qorxaq eləyir. Bax, Dadaşov da bu qorxaqlığın əleyhinədir. Onun demagog çıxışlarından ayrı-ayrı personajlar şübhələnməyə başlayırlar, qoxmağa başlayırlar özləri üçün. Nə məlumdur, ə? O həyət bacanı, iki mərtəbəli evi, dəmir darvazanı samasvatda işləməklə düzəltmirsən, sən diri baş adamsın. Buyurun. Buyurun. Başqa bir qulluğunuz yoldaş Dadaşov. Qulluq olanda çağırtırıq, get. Başla, buyurun. Geç. Özün də buralarda ol. Fəhti düzdür, lazım olacaqsın. Tamaşanın quruluşçu rejissoru Ramiz Həsənoğlu dramaturji məqamların ekran həllini geniş meydanda deyil, kiçik məkan çərçivəsinə sığdıra bilmişdi. Ramiz Həsənoğlu bütün teletamaşanı yalnız bir kupenin içində qurmuşdu. Kupe və qatarın dəhlizi. Və Azərbaycanın çox görkəmli, o dövr üçün çox görkəmli aktyorları bir kupenin içində əyləşib söhbət eləyirdilər. Bu insanları birləşdirən və onları söhbət eləməyə sövq eləyən nəsnə nədir? Odur ki, pəncərə qatarda açılmır. Və bu da həminki dövrün sosial reallığına bir ismarışdır. Fələyin bağlı qapısı kimi şeydir bu da. Mən bizim poezdəri elə belə gördüm. Qışda cəmaati vasfələm elərlər, pəncərlər sınır saxta olar. Yayda da ki, mıxlı, şələrin belə mıxlı illər ki, saçmaq mümkündür. Neynəmək? Siz də mənə üçün pəncəyi çıxarım, da soyunmadan başqa çarə yoxdur. Geri bağışlayın. Yox, xoş çıxarım, mən də soyunmuşam. Kupədə insanlar qarşı-qarşıya otururlar, göz-gözə otururlar. Və bu fakturada işləmək, bu məkanda işləmək, kamera üçün də, aktyorlar üçün də çox çətindir. Ona görə aktyorlar yalnız iri planda görünürlər. Ramizin uzaq planlar, böyük planlar etmək imkanı demək olar ki, sıfıra bərabərdir. Eləmir ki, burada bir balaca bir səhnədir, hə? Nə olur? Sən də bir yaxşı deyirsən, biz qulaqsın, nə olasın ki? Buraya doğrudan da səhnə hesab eləyə bilərəm. Amma mən də tamaşaçıyam, söz sizindir. Buyurun. Qatarda televiziya tamaşasında diqqət çəkən məqamlardan həm rəssam fantaziyası, həm də mükəmməl operator işidir. Xüsusən tamaşada vaqonun içi, dəhlizi, həm də qatarın bayır tərəfdən görüntüsünü göstərmək üçün xüsusi qurulan işıq rəssam dəqiqliyi tələb edirdi. Bu tamaşanın quruluşçu rəssamı mənim əziz dostum, çox gözəl rəssam, dekorator İbrahim İbrahimov idi, rəhmətlik. Mümkün dərəcədə İbrahim qatar effektini orada yarada bilmişdi. Studiyanın içərisində qatarı qurmaq, heç bir dekorasiya asan deyil mən deyərdim. Çünki inandırıcı olmaq üçün o rəssamın, o artıq o rəssamın başarıqlı, rəssamın zövqü, rəssamın
o rəssamdan asılı çoxdur əsas. Adın nədir? Adım Vəzirdir. Nədir? Vəzirdir. O? Ədən görmə. Bu da gəl. Hansı paşam vəziri sənə? Dədən bir sənə bir gönlünü tapa bilirdi. Vəzir. Rəhmətli Əbluc deyənib, arxada nəsə belə bir şey tərpənir. Fikir verirsiniz, işıq. O, deyimsə necə, indi yadıma düşdü, necə olmuşdu. Orada nəsə tərpənmək, o qatarın getməyini improvizasiya edirdi. Yəni ki, göstərir, yəni ki, qatar gedir. Orada mənim əlimə bir şvabra keçdi. O şvabranı qoydum yerinə, bir işıq priboru da, işıqçını da saxladım dalda ki, qatarın getməyini eləmiş, onu yavaş-yavaş tərpət. Sonra kameralarda, bax, görürsünüz, qatar gedir. Operatorlar özləri çarxın üstündə, üç kamera işləyirdi orada, iki kamera. Yəni, mən quruluşçu operator idim, iki operator da işləyirdi. Amma hər halda effekt alınmışdı. Digər ekran əsərlərindən fərqli olaraq qatarda televiziya tamaşasında musiqiyə yer verilməyib. Hadisələrin real həyatda baş verməsini və aktyorların oyun dinamikasını əsas tutaraq, rejissor sadəcə qatarın səsindən istifadə edib. Bu, həm də qatarın həqiqətən hərəkətdə olmasına işarə idi. Rol bölgüsündə mən çalışdım, elə aktyorları cəlb edeyim ki, ola bilsin ki, o qədər də popülər olmasın. Baxmayaraq ki, Hamlet Hanızadə popülər idi, Məcnun Hacıbəyov Fatını oynayan popülər idi. Qasım kişi, icazə ver, mən deyim ki, bura nəyin yeridir, nəyin yeri döyülür. Səhvin düzəldər inşallah. Fatı qalq. Ged oradan üç-dörd nar getiriyorum. Ələsgər Məmmədoğlu, məsələn ki, o nar satan oğlan, o qədər də hələ belə popülər deyildi. Yəni, elə bir xalqın içindən seçilmiş bir tip idi, gəlmişdi, girmişdi o qatarın içinə. Nar var, nar! Güneysən arı, mələsən arı, gəlay müştəri, narı al sən onu tez ya. Gör içindən hava, qanını artırır, keyfini artırır, qurtardı gəlir, bir xeyir verir. Tək çıxıb gedin, çox sağ ol deyim. Həh, necədir? Mələsən arı, göy çay narıdır, əla qəlb kimi. Şahin Cəbrayıl orada oynayırdı o, yəni ki, o tez, qatardan tez, o vagonu dəyişən adam, yəni. Nətər gedir orada təmir işləri? Biraz material çatışmır yoldaş, Sadaşov. Çatışmaz da, zalim oğlu. O təhər ki, siz işləyirsiniz, çətin çatı o material. Sən, ver bax. Qaydandan sonra gəlib bitcə-bitcə hamısını yoxlayacağım. Buyurun, gözümüz üstə yeriniz var. Dən görmə. Bəli. Vagon restoran burdan çox uzaqdadır. Onlar da bir üç vagonluq yoldur. Gedərsən ora, denən ki, üç-dörd botul yaxşı lumnat versin. Bəli. Hə. Sərindən olsun. Baş üstə. Bər bax. Bəli, bəli. Dayan, hala tələssən. Denən yoldaş Dadaşov göndərib, yaxşı bir yönlü bir lümlət versin. Baş üstə. Lazımdır. Rekvizit çəkinin deməli rəisi Cappar Cappar idi, səhv eləmirəmsə. O deməli qatar rəisinin rolünü oynadı və biz necə, elə bir xalqın içindən çıxmış adamlar kimi idilər də bunlar. Yəni, heç bir yad element onların oyununda yoxdur və ətrafda olan aktyorların, ustad aktyorların yanında onlar deməli özlərini aktyor kimi də aparmırdılar. Elə rəiyyət kimi də aparırdılar, necə də lazımdır, elə də alınmışdır. Bu restoranda bir loxma çörəyi də yox, çağızını atırsan. Bağışlayın, düzü restorana malı biz vermirik. Bu barədə bizim təqsirimiz yoxdur.
Bu tamaşa doğrudan doğruya Ramiz Həsənoğlunun yaradıcılığında və ümumiyyətlə Azərbaycan televiziyasının, AzTV-nin, məhz AzTV-nin, mən bu sözün altından iki xət çəkirəm, tarixində sensasiyon bir tamaşa idi. Öz aktuallığına görə, öz ictimai dəyərinə görə, öz səslənməsinə görə. Bu elədir, bu. Fəthullah. Kupeyi girəndə, nə bilim, giyinməzə də baxdı. Məni böyük adam kimi tanımaq istədi. Özü kupeyə girən kimi familiyamı soruşdu. Siz təsəvvür edirsiniz, adımı yox, familiyamı soruşdu. Bir gün siz bunu göstərəcəksiniz, bu tamaşanı göstərəcəksiniz. Görün, nə qədər insanlar baxacaq o günləri, yada salacaqlar. O vaxtın sevimli tamaşası idi, bu aktyorlar hamısı bir-bir yada düşəcək. Yəni, o hissi keçirdirəm ki, nə yaxşı ki, biz bunları eləmişik. Ayabdan, vəzir o patşağın sağarı. Getdi. Şamadanlarını da götürüb keçdi o bir vaqona. Dedi, daha gəlməyəcək. Qatar yenə yola düşdü. Bütün vaqonlarda sərnişinlər var. Təkcə bir vaqon boşdur. Sən demə, o sərnişinlər vaqonu yarı yolda tərk ediblər. Biz sizlə yenə görüşəcəyik. Lakin ayrı yollarda, fərqli dayanacaqlarda.